Mən bu günləri fintech sahəsindən, Azərbaycanda rəqəmsal ödənişlərin tətbiqindən və bu sahədə yaranan problemlərdən danışacağam. Fintech adından da göründüyü kimi finans və texnologiya sözlərinin birləşməsindən əmələ gəlibdir. Bu maliyyə sahəsində yeni innovasiyalar və texnologiyaları tətbiq edərək daha asan yollar, həllər təklif edir müştərilərə. Fintech sahəsi dünyada çox uzun illərdə artıq başlayıbdır və bu istiqamətdə çoxlu şirkətlər, startaplar yaranıbdır. Amma ölkəmizdə təzə-təzə tətbiq olunmağa başlayır və hətta fintech sahəsinin belə deyək, sürətli inkişafının dünyadakı nəticəsini sizə rəqəmlərlə çatdıra bilərəm. Məsəl üçün 2017-ci ilin ümumi götürəndə bu sahədə yaranan şirkətlərin aldığı yatırımlar 27,5 milyard dollar idi. 2018-ci ilin sadəcə ilk yarısında bu rəqəm artıq 57,9 milyard dollar idi və son illərdə də arta-arta gedir. Bu fintech sahəsi hansı tələbata görə yarandı? Daha çox misal üçün hansı texnologiyalara təsir edir, bundan danışacağam. Məsəl üçün bir hesab açmaq üçün hansısa bir banka gedirsiniz, o bankda uzun-uzun sıra gözləyirsiniz, çoxlu vaxt itir, nə zaman sıra gələcəyi bilinmir və çoxlu sənədlər toplanılır. Bu sənədlər toplanandan sonra artıq gedilir, lazım olmayan əskik bir sənəd olsa yenidən geri qaytarılır və yenə eyni sıranı gözləyir müştəri. Ancaq fintech icazə verir ki, artıq müştərilər sadəcə bankın internet səhifəsinə daxil olaraq öz hesablarını açsınlar və bu hesabları sadəcə 1-2 dəqiqə ərzində video call və yaxud da belə deyək, sadəcə öz sənədlərini yükləməklə rahat bir şəkildə hesablarını aça bilirlər və anında onların hesabları artıq yaranmış olur və bu ən əsası zaman itkisinin qarşısını alır. Ən əsası müəyyən bir fiziki sənədlərin, kağızların ən azından daha çox istismar olunmasını, israf olunmasının qarşısını alır. Eyni zamanda finans texnologiyalarının, yəni fintechin ölkəmizdə də yavaş-yavaş inkişaf etməsinin ən yaxşı bir halı odur ki, insanlar yavaş-yavaş elektron kommersiyaya da artıq belə deyək, maraq salırlar və ölkəmizdə də elektron kommersiya sahəsi inkişaf etməyə başlayır və əslində bu sahə inkişaf etdikcə də finans texnologiyaları inkişaf etməyə başlayır, rəqəmsal ödənişlərə artıq keçid başlayır və nağd ödənişlərin sayı azalır. Bu həm iqtisadiyyata, həm də eyni zamanda bütün bu elektron kommersiya ilə məşğul olan şirkətlər üçün bir üstünlükdür. Əslində bunu ənənəvi şirkətlər daha çox təhdid olaraq görürlər. Halbuki finans texnologiyaları olsun, elektron kommersiya və onlayn bu həllər hər biri onların da əslində biznesinin artıran, biznesinin belə deyək, gəlirliliyini artıran bir istiqamətlərdir. Ancaq bundan düzgün istifadə etmək lazımdır. Ölkəmizdə artıq fintech sahəsində bir çox startaplar yaranıbdır və bu startaplar da həmin o tələbata uyğun olaraq əslində yaranmağa başlamışdı. Müəyyən bir problem var idi. Misal üçün bir problem deyirəm sizə, yenə banklardan danışacağam. Halbuki həmin rəqəmsal ödənişlərin də əslində lead eləyən, arxalarında Equire dayanan banklardır. Lakin bu sadəcə bir dəfəlik bir hadisələrdir. Necə? Misal üçün bir müştəri elektron kommersiya ilə məşğul olan bir saytını yaradır və həmin saytda müəyyən bir satış edəndən sonra artıq onlayn ödəniş almağa çalışır və bu zaman arxada bir Equire sistem dayanmalıdır. Onlayn internet ödənişini alan bir sistem dayanmalıdır. Banklara müraciət edirlər və bu çox uzun bir proses olaraq çəkir. Çünki birinci bankda hesab açılır, onsuz da bu açılmalıdır və ilə bağlı olan hesab. Digər tərəfdən gedib gözləyirlər, görüşlər əldə olunur, e-maillər və bütün istəkləri bir-bir tətbiq istəyənə qədər və müəyyən bir vaxt gedir. Ən azı bu 2-3 ay olur. Lakin yeni yaranmış startaplardan, rəqəmsal ödəniş Equire
bazalarından istifadə etdikləri zaman onlar artıq bu proseslərin hər birini keçdikləri üçün və bir çox API-ları bir sistemdə birləşdirdikləri üçün müştəri sadəcə onlardan qeydiyyatdan keçən zaman daha rahat və 1-2 dəqiqə ərzində artıq ödəniş hissəsini öz saytına tətbiq edə bilər, inteqrasiya edə bilər. Buna görə də bu sahənin ən çox elektron kommersiya ilə məşğul olan və onlayn ödəmələr qəbul edən şirkətlər üçün üstünlükləri var və bundan düzgün şəkildə istifadə etdikdə daha yaxşı nəticələr əldə edə bilərlər. Bizim məsələn qarşılaşdığımız problem nədir? Ölkəmizdə biz hər şeyi onlayn şəkildə müştəriyə təqdim edirik. Hər şey onlayndır, heç yerə getməyə ehtiyac yoxdur. Müqavilə belə onlayn baş verir. Lakin müştərilərdən yenə də bu sualı eşidirik ki, biz sizin öz şirkətimizə qoşmaq üçün hara yaxınlaşmalıyıq? Bu əslində müəyyən bir stereotipdir. Çünki dayanmadan o banklarda olsun və yaxud da digər yerlər, qurumlarda olsun, sırada gözləməyə öyrəşən bir kütlənin əslində davranış şəklidir. Halbuki dünyada da neobanklar var, yenə də onlayn, sadəcə banka yaxınlaşmada sadəcə də onlayn şəkildə də hesabları açmaq olar. Buna görə düşünürəm ki, rəqəmsal ödənişlərin daha rahat olması ilə bağlı kütləni, insanları, biznes sahiblərini daha çox təlimləndirmək lazımdır və bunun faydalarını əslində biznesə olacaq, həmin şirkətdəki insanlara, resurslara olan, belə deyək də, resursları daha düzgün şəkildə dəyərləndirməyə kömək eləyəcəkdir. Və rəqəmsal ödənişlərin, dediyim kimi, daha öncə də qeyd etdiyim kimi, nəğdsiz ödənişlərin ən çox artıq geniş yayılması da həm iqtisadiyyatımıza, həm də elə bizneslərin də şəffaf şəkildə öz hesabatlıqlarını verməklərinə kömək olacaqdır. Belə. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.